Bugün sizə tez-tez etdiyimiz səhvlər haqqında danışacağam. İlk səhvimiz uşaqlar xəstələnməsin deyə qəbul etdiyimiz vitaminlər və yaxud da ki, xəstələnən zaman dərhal antibiotiklərin, öskürək dərmanlarının istifadəsidir. Bütün bu preparatlar uşaqların mədə-bağırsaq sisteminə mənfi təsir göstərir. İkinci səhvimiz uşaqların immun sistemini çalışdırmamaqdır. Uşaqları steril mühitdə böyütmək. Uşaqlarımız nə qədər steril mühitdə böyüyərsə, ətraf mühitlə nə qədər daha az zaman keçirərsə, onlarda tez-tez xəstələnmə halları baş verəcəkdir və nəhayət uşaqlarımızın uzun müddət ekran qarşısında zaman keçirmələri onların nitq inkişafının ləngiməsinə, qavramalarının ləngiməsinə səbəb olacaqdır. Buna görə də əziz analarım, hər hansı bir şikayət yaranmamışdan öncə bu şikayətin niyə yaranmasının səbəbini biraz da özümüzdə axtaraq.